İstanbul'u ve beyefendi. Aslında bizi izleyen bütün tamaşaçılarımıza bir gürültülü alkışlarla alkışlayan. Bilirim ki ülke haricinden de naneli verişini inanılmaz derecede çoklu perestişkarları var. Çok izleyirler, çok severler. Güzel sözleriniz için teşekkür ederim. Çok sağ olun dikkatiniz için. Ve tabii ki Instagram sayfamıza da yüreğinizden gelen o sözleri yazın. Çünkü bize büyük bir stimuldu. Ve biz yine de bugün büyük bir, güzel bir hevesle çok büyük sənətkar, çok değerli bir sənətkar. Mən deyərdim ki, ümumiyyətlə, naneli verilişi başlayan gündən etibarən biz hər zaman bu verilişə hazırlaşmışıq, amma bugün özəl olaraq hazırlaşdıq. Bugün dəyərli sənətkar Rubabə Muradovanın yaradıcılıq gecəsinə toplanmışıq. Hamınız xoş gəlmişsiniz. Bugün özəl qonağımız var, əməkdar artist Professor Mirnazim Əsədullayev. Uzun illər Rubabə Muradovanın kəmançına müşahidə edib. Bugün dəyərli xatirələri ilə bizimlə paylaşacaq. Çox sağ olun. Hoş geldiniz verilişimizə. Ümumiyyətlə, uzun zamandır biz Mirnazim bəylə verilişlərdə olmuşuq. Oğlunuz Toğrulla bərabər də çox olmuşuq. Onu da salamlayırıq buradan. Alqışlar gəlsin bu dəyərli sənətkar ailəsinə. Və digər qonaqlarımıza təqdim edirəm. Bugün çox maraqlı bir veriliş olacaq. Beləliklə, Şahnaz Muradova, Rubabə Muradovanın qızı. Hoş geldiniz. Burada Röya Rəhimova, Rubabə Muradovanın əvəsi var. Hoş gəlmişsiniz. Adını elə dəyərli sənətkar Rubabə xanım özü qoyub. Və balaca Rubabə Muradova da var. Rubabə Muradovanın nəticəsi. Alqışlayaq. Dəmər Mülk Muradovanın, Rubabə Muradovanın qızı. Çox fərqli, özəl bir isminiz də var. Qəmər Mülk. İlk dəfə də işlədirəm, gözəl bir addı. Qurandan qoyulmuş addı. Salamlayaq tamaşaçıları. Hamımızı bu gözəl, möhtəşəm gündə salamlayıram. Çünki burada böyük sənətkarları yad eləyirlər. Allah nanı xanıma can sağlığı versin. Qızım, mənim adım Qurandan götürülübdür. Mənim anamın atası Mirzə Xəlil ağa qoyubdur mənim adımı. Aha, gözəl addı. Sizi həmişə belə gözəl görüm. Təşəkkür edirəm. Həmişə dinləyirəm sizin verilişinizi. Allah can sağlığı versin qızım. Çox sağ olun. Bura gələn dəyərli tələbələr var. Bakı Slavyan Universiteti. Və Azərbaycan Texniki Universitetinin nəzdində Bakı Texniki Kolleci. Mirnazim bəy, sizdən başlamaq istəyirik. Salamlayaq tamaşaçıları. Əvvəla çox sağ olun ki, məni Rubabə xanımın verilişinə dəvət eləmişsiniz. Minnətdaram. Mən bu günləri Şahnaz xanıma üzr istəyirəm ki, mən sizi tanımadım. Çünki mən çoxdan görmüşəm sizi, mənim fikrimdən çıxıb. Hə, çünki mən sizin evdə çox məşqlər eləmişik. Baba Çalağın ansamlında o vaxt məşq otaqları yoxdur. Rubabə xanım deyirdi ki, gəlin bizim evdə məşq eləyərdik onun konsertlərini. İstərdim ki, verilişimiz başlar-başlamaz. Dəyərli sənətkar Rubabə Muradovanın tərcümə halına aid bir sujet hazırlamışıq. Onu bərabər izləyək. Rubabə, Mirzə Xəlil qızı Muradova. 22 Mart 1933-cü ildə Ərdəbil şəhərində anadan olub. İlk təhsilini Ərdəbildə Qızlar məktəbində alıb. 13 yaşı olarkən ailəsi doğma evini tərk etməyə məcbur olur və Şimali Azərbaycana köçür. Bir müddət Astarada yaşadıqdan sonra Səryanda məskunlaşırlar. Rubabə təhsilini davam etdirir. Eyni zamanda musiqi dərnəklərindən birinə üzv olur. Dərnəkdə Qulu Əsgərova ilə tanış olur. Tamaşalarda, tədbirlərdə onunla birgə çıxışlar etməyə başlayır. 1950-ci ildə müəllimləri Rubabə ilə Qulunu Bakıya gətirirlər. 17 yaşlı Rubabə xəyallarında yaşatdığı bu əsrarəngiz şəhərə qədəm qoyur. O vaxt ki, Asif Zeynalı adına musiqi məktəbinin muğam şöbəsində Seyid Şinskin sinifində təhsil almağa başlayır. Təhsil aldığı müddətdə Həqiqət Rızaeva və Gülxar Həsənova kimi sənətkarlar Rubabəni Leyli rolunu ifa etməyə hazırlaşdırırlar. O ilk dəfə tələbə ikən opera və balet teatrın səhnəsində Leyli kimi görünür. Qısa müddət filarmoniyada çalışan gələcəyin sənətkarı 1954-cü ildən etibarən Dövlət Opera və Balet Teatrında solist kimi fəaliyyətə başlayır. Leyli və Məcnun, Əsli və Kərəm, Köroğlu, Şah İsmayıl, Aşıq Qərib, Gəlin Qayası kimi operalarda yadda qalan obrazlar yaradıb. 1956-cı ildə əməkdar artist fəxri adına, 1971-ci ildə isə xalq artisti fəxri adına layiq görülür. Rubabə Muradovanın ilk evliliyi çox gənc yaşlarında baş tutur. Xəlil adlı gənclə
Ailə quran Muradovanın bu nikahdan Qəmər Mülk adlı qızı övlad dünyaya gəlir. Amma bu evlilik çox qısa çəkir. Gənc xanəndə həyat yoldaşından ayrılır, həyatını sənətinə həsr edir. Bir müddət sonra həyat sevilən sənətkarı Tərət adlı tacirlə qarşılaşdırır. Rübabə Muradova ikinci dəfə ailə həyatı qurur. Bu nikahdan Şahnaz adlı qızı dünyaya gəlir. Lakin sənətkarın həyatı yenə alt üst olur. O həyat yoldaşından ayrılır. Rübabə Muradovanın ailəsində demək olar ki, bütün bacılarının gözəl səsi vardı. Sənət yolunun ağırlığına yaxşı bələd olan sənətkar bacılarının ifaçı olmasına razı olmur. Başçısı Mahruq Muradova anası Sidiqə xanımın dəstəyi ilə 70-ci illərdə sənət yoluna başlayır. Opera səhnəsində də özünü sınayan Mahruq Muradova başçısı Rübabə Muradova ilə eyni səhnəni bölüşür. Şəxsi həyatında şanslı olmayan Rübabə Muradova sənətində sevginin zirvəsini yaşayır. Demək olar ki, bütün nəğmələri xalqın dilində əzbər olan, opera səhnəsində heç vaxt onu duymayacaq obrazlar yaradan Rübabə Muradova 50 illik ömründə əsrlərə bərabər sənət yaradır. Qəlbində vətən, doğma yurt niskili olan sənətkar ürəyində daşıdığı dərdlərlə çox qısa ömür yaşayır. 28 avqust 1983-cü ildə uzun çəkən xəstəlikdən sonra Bakı şəhərində vəfat edir. Payına cəmi 50 il ömür düşən Rübabə Muradovanın Azərbaycan musiqi tarixinə bəxş etdiyi mirası sevilən, yanıqlı səsi, könül oxşayan avazı daha uzun ömürlü oldu. Özü bizimlə olmasa da səsi, avazı bizimlədir. Bugün Nanəli verilişi unudulmaz sənətkar, xalq artisti Rübabə Muradovaya həsr olunub. Hörmətli sənət nümayəndələri, xoş gəldiniz. Alqışlayaq ürəkdən Azərbaycan üçün sənətinin çox dəyərli simalarını. Bugün hər zaman kimi gözəlsiz. İndi hal-hazırda Zöhrə xanım Abdullayeva danışacaq. Veriliş başlar başlamaz dedim Rübabə xanımla deyir, evimizə qonaq gəlib. İstərdim geniş bir şəkildə siz danışasınız. Alqışlayaq Zöhrə xanım Abdullayevanı. Mən Rübabə xanımı göz açandan tanımışam. Yəni ki, mənim atamla onlar Ərdəbillidirlər, bir torpaqdandılar. Çox ünsiyyətdə olardılar bir-birinə. Atam ondan böyük idi yaşda, 5-6 yaş böyük idi. Anama da gəlinimiz deyərdi. Rübabə xanım çox vətənpərvər bir xanım idi, bu bir. İkincisi, evimizdə tez-tez olardı. Bəxtiyar Kərimovla, rəhmətli Bəxtiyar Kərimov, bəstəkar, gözəl bəstəkar idi. Onun elə çox mahnılarının mən məşqini bizdə atam tarda ifa eləyərdi. Atam Mirzə Mansurun tar sinfini bitirib. Bəxtiyar müəllim də başa salardı. Rübabə xanım elə bir sənətkardı ki, yəni ki, bir əsr yox, bəlkə iki əsrdən bir gələ ya gəlməyə. Düzdür, bir qadın kimi taleyi kəm olub. Bəxtəvər qadın olmayıb. Amma xalqın bəxtəvəri, xalqın bəxtəvər sənətkarı olub. Çünki hələ də o xatırlanır, o unudulmayan bir sənətkardır. Mən onun hər gün Mirzə Hüseyn Seyyahını dinləyirəm, hər gün. Yəni ki, onun bütün repertuarlarını bilirəm. Onun bir mahnısı bizdə yarandı. Mənim anam gözəl şüyüt pulov pişirərdi, Rübabə xanım sevərdi. Soruşardı ki, rubuş deyərdi də atam ona, məncə evdə də ona rubuş deyirdilər. Ki, nə ürəyin nə istəyir. Deməyim odur ki, Bəxtiyar Kərimov bizdə olanda onun bir mahnısı yarandı. Səhərin nuru tək qəlbimə axdıyım, gedər xəyalımdan kədər qəm dedim. Sən elə nəzərlə üzümə baxdın, İndi yuxularda görürəm səni. Sözləri belə yadımda. Alqışlayaq Zöhrə xanımı, təşəkkür edirik. Bu mahnı bizdə yaranıb, bizdə məşq olunub. Mən çox bəxtəvər bir müğənniyəm. Doğrudan da ki, belə böyük sənətkarları evimizdə görmüşəm. Rübabə xanım çox vətənpərvər idi və düzünü demək lazımdır. İndiki leylilər məndən inciməsin, mən onun leyli məcnununda da olmuşam. Ondan sonra səhniyə elə bir leyli gəlmədi, elə oxuyan leyli. Mən düzünü deyirəm də, gəlmədi, gəlməyəcək də. Allah ona rəhmət eləsin, məkanı cənnət olsun. Təşəkkür edirik Zöhrə xanım.
Sevda xanım bugün oxuyacaq Sahib İbrahimovla. Sahib mənim, xoş gəldiniz yerişimizə. Gözəl pedagog, dəyərli sənətçimiz. Mən də çox fəxr duyuram və şərəfdir mənim üçün ki, bugün ölməz sənətkarımızın bir mahnısını Azərbaycanımızın çox görkəmli sənətkarı Zöhrə xanım Abdullayev ilə ifa edəcəyik və ailəsinə, evlatlarına can sağlığı arz edirəm. Ələkbər Tağıyevin bəstəsi sözlər Nəbixəzriyə aid olan gecələr yuxusuz qoymuşsan məni və xüsusi olaraq da bunu mütləq olaraq vurgulayacağım ki, hər dəfə sizin ifalarınızdan sonra Rübabə xanımın dəyərli səsini, həmin o avazını o mahnılarda eşidəcəyik. Bugün sizi belə şeydə məhrum etmək olmaz və bunu dönə-dönə istəyərdim vurgulayım. Rəşid Behbudov dəyərli sənətkara həsr etdiyimiz Nanəli proqramında xüsusi olaraq bu deyildi ki, Rəşid müəllim Rübabə Muradovanın səsini dinləmək üçün xüsusi olaraq gedib onu dinləyərdi. Raş Qapurla dinləmişdi. Raş Qapurla. Rübabə xanımın Leylisini çox bəyənmişdi. Aha, təşəkkür edirik Zöhrə xanım. Çox sağ olun və buyurun səhnəyə Zöhrə Abdullayeva və Sahib İbrahimov. Şad gəzdi, möhnət çəkən mən oldum, qüssələndim, azarlıqdan kəl oldum. O dəyirman oldu, mən sədən oldum, cismim ona döndü, əzildi, getdim. Şəmşirəm qocaqdı, intizar məni, eşidən görməsin günahkar məni, ay, ay. Bir günah dararsız, ay dostlar məni, deyərlər, deyərlər kərbani, pozuldu, getdi, ölürəm, ölürəm. Dün gecə şəfayı kəlayıb qeydən
əruz eşq ilə həmdəm, məhəbbət xanədə gələnəm qurban, gələnəyəm qurban ey. Gecələr yuxusuz qoymusan məni, öyrənə bilmirəyə ürək sirrini. Gecələr yuxusuz qoymusan məni, öyrənə bilmədim ürək sirrini. Gizlətmə məndən sən öz sirrini. Sevirəm, sevirəm təmiz eşqini. Gecələr yuxusuz qoymusan məni, öyrənə bilmədim ürək sirrini. Gecələr yuxusuz qoymusan məni, öyrənə bilmədim ürək sirrini. Unutmaq çətindir gözəlim səni. Unutmaq çətindir gözəlim sənin, gəl gizlətmə məndən sən öz sirrini. Sevirəm, sevirəm təmiz əşqinim, gəl gizlətmə məndən sən öz sirrini. Sevirəm, sevirəm təmiz əşqinim. Birazdan Naneli'de. Nuriyə xanım Hüseynova Azərbaycan Respublikasının çox dəyərli sənətkarı, əməkdar artist. Xoş gəldiniz verilişimizə. Təşəkkür edirəm. Rubaba xanımın musiqiləri ilə, ifaları ilə böyümüşük.
O musiqilər bizə ana laylası qədər əziz və doğma olub hər zaman. İfasında hər zaman bir şirin kədəri hər zaman hiss etmişik. O da hardan qaynaqlanır, nədən yaranır, onu da bilirik. Bayaq siz özünüz də onun izahatını verdiniz. Əlbəttə ki, heç kəsə vətən həsrəti arzulamazdım. Amma o ifalarda olan yanğı, o ifaların o cür təsirli olmasında mən düşünürəm ki, o kədərin və həsrətin çox böyük rolü olmuşdu. Sevmişik, sevirik və bugün onun ifasında gözəl mahnılardan biri xalq mahnısı Qara Gilə çox gözəl bir əsərdir və mən bugün onu gözəl səsli Cabir Abdullayev ilə birlikdə ifa etmək istəyərdim. Təşəkkür edirik, çox sağ olun və bal səsli Cabir Abdullayev, Azərbaycan Respublikasının Əməkdar Artisti, xoş gəldiniz. Çox sağ olun, Nara xanım. Bəyək siz deyil ediniz ki, elə çox ömür yaşamayıbdır. Amma mənə elə gəlir ki, o az ömür yaşasa da elə bir sənət, elə bir sənət qoyub gedib ki, Rubaba xanım... 50 il nədir ki? Hə, bundan sonra da bizim nə qədər ki, Azərbaycan xalqı var, Rubaba xanım bizim xalqımızın qəlbində həmişə yaşayacaq. Mən Allahdan ona rəhmət diləyirəm. Amin, amin söylürük. Ekran qarşıda bizi izləyən əziz dinləyicilər, tamaşaçılar, izləyicilərimiz. İnstagram səhifəsində bizə qeyd edirsiniz, kimdən hər zaman solo istəyirsiniz. Və mən bunu xüsusi olaraq vurğulamaq istəyirəm. Yenə yazın qeyd edin və bugün iki solomuz olacaq. Sürpriz olaraq saxlayıram. Verilişimizin gedişatında bu haqda danışacağıq. Thank you.
aşkı xarab etmədədir. Aşıq iftarın sevda meynab etmədədir. Gönlümeye bir meleğe sevgisi saldı. Gönlümeye bir meleğin sevgisi saldı. Gülü de zöhreni de göyde serap etmededir. Onun eşqə ateşi hər qəlbə düşər, amma nədən? Onun eşqə ateşi hər qəlbə düşər, amma nədən? Ta mənim qəlbimi ateşdə kabab etmədədir. Gər rizamini hətay isə həlak etdirmə, aşıqəm, yar məni öldürsən, savab etmədədir. Səbrim tükənib yol gözləməkdən, səbrim tükənib yol gözləməkdən, yoruldu baxmaqdan yola gözlərim aman. Bir səni axtarır, bir də gənci boylandıqca sana məhəbbəti soyuq eşqi baharsız. Gülen kör gönlüm
oyadam seni. Ne güzel halgleyip yaradan seni, ay balam yaradan seni. Götürüp ben kaçırım aradan seni, karaclayım aradan seni. Derbeyan daralıyım, çalım yanayalıyım. Bir yar sevmişim, karaclayım eller maranlı. Birazdan Naneli'de. Azərbaycan Respublikasının əməkdar artisti Bəyim xanım Vəliyeva. Xoş gəldiniz verilişimizə. Baba xanım, yəni mənim sənətə gəlmək stimulum olub. Yəni uşaqlıqdan bəri bu günə qədər dinlədiyim və sevə-sevə dinlədiyim, çalışıram ki, mən öz sənət yolumda da hər zaman o səliqəliliyi, o gözəlliyi, o məlahətliyi hər zaman yaşadım, qoruyum. Öz ifalarıma əxs etdirməyə az da olsa çalışıram, bilmirəm nə dərəcədə, amma unutmayacağımız bir ifaçıdır. Allah ona qəni-qəni rəhmət eləsin, övladlarına, nəvələrinə, nəticələrinə can sağlığı versin. Təşəkkürlər və dəyərli sənətkar Zakir Əliyev. Buyurun, Zakir Əliyev. Mən bir şey düşünürəm ki, bilirsiniz, sənət dünyasına çox ifaçılar gəlib gedir. Amma bir sənətkar kimi xalqın qəlbində taxt-tac qurmaq hər insana, hər ifaçıya nəsib olmur. Onu deyim ki, Rübabə xanımın səsində elə bir ecazkarlıq, elə bir möhtəşəmlik, elə bir sızıltı var ki, o həmişə xalqımızın qəlbində, elə musiqiçilərimizin, xanəndələrimizin, ifaçılarımızın, hər birimizin örnək bildiyimiz bir sənətkardır və bütün, mən deyərdim ki, nə oxuyubsa, hamısı elə xalqın da, elin həmişə yaddaşında olan bir nəğmələr ifa edib. Allah ruhunu şad eləsin. Bugün sizin ifanızda ümumiyyətlə, Türk dünyasını fəth etmiş və Şəfiqə Axundovanın dəyərli bəstəkar bir bəstəsi var. Nədən oldu? İbrahim Tatlıses belə ifa edib o mahnını. Və Bəxtiyar Vahabzadənin sözlərinə aid gözəl bir mahnı ifa olunacaq. Buyurun, Bəyim xanım Vəliyeva və Zakir Əliyev. Aşkıyım ben, dileğim ben, ayrı dur.
Oh,
Xanım Əliyeva, çox sağ olun. Ümumiyyətlə, nədən oldum anısını çox eşitmişik və təxminən hiss edirdim ki, Zakir mənim mahnımda nələr eləyəcək. Amma sizin öz təqdimatınız bambaşqa idi. Çox gözəl idi. Təşəkkür edirəm. Çox sağ olun. Qızıl güləm, dastayam mən, bülbüləm, qəfəstayam mən. Qızıl güləm, dastayam mən, bülbüləm, qəfəstayam mən. Gəzirəm mən qəmli qəmli, görən deyir xəstəyəm mən. Gəzirəm mən qəmli qəmli, görən deyir xəstəyəm mən. Öz əşqimlə, diləyimlə, ayrı düşdüm illərlə mən. Öz əşqimlə, diləyimlə, ayrı düşdüm illərlə mən. Ancaq səndən ayrı gəlsən, ürək deyil bədən oldu. Ürək deyil bədən oldu, bədən oldu. Can deyib, can eşidərdik, bu ayrılıq nədən oldu? Bu ayrılıq nədən oldu? Nədən oldu? İnsan.
Instagram səhifəsində bizə qeyd etdiyiniz kimi uzun zamandır Cabir Abdullayevdan bir solo ifa etsinlər. Cabir müəllim. Bəli. Hər kəs, yəni bu verilişdə ifa edə bilməz. Ən azı burada ifa edə bilən şəxsin səsi olmalıdır. Çünki canlı ifa yazılıb burada. Bu sözün məsuliyyəti çox böyükdür. Milli musiqiyə, yəni o muğamlarımıza şükür Allah'a ki, bizim son vaxtlar dövlətimiz bu qədər qayğı göstərdi. Bəli. Və bu gün də sizin bu verilişiniz onun davamıdır. Çox sağ olun və tamaşaçıları çox intizarda saxlamayaq. Buyurun səhnəyə və solo ifa Cabir Abdullayevdən gəlir. Perişan idi əhvalını gördüm Vurmuşdu körür şişəsinə bağını gördüm Baxdım yanağında yox araq halını gördüm Həcər bu imiş bəsti aləm Həcə getdi yaxşı ki yarın Gecə gəldi gecə getdi Heç bilmədim ömrüm necə gəldi, necə getdi Körlüm quşu əfqan əliyi Saldı hicamazı Qəd tutdu hicazimlə yarım bu iş veylazı Körlüm quşu əfqan eləyim, saldı hicazı Dəh tutdum hicazimlə yarın bu iş finazı Yalvardım ona getməklə, olmadı razı Yalvardım ona getməklə Göz yaşım ilə nalələrim də həçə getdi Əksiz ki yarım gecə gəldi, gecə getdi Heç görmədim cavalı ömrüm Necə gəldi, necə getdi Məşhur diyar əşq aləmi bir ruh əqdadır Məşhurdir əşq aləmi bir ruh əqdadır Vay, ay o kəsim halına ki yarın ay o cıdadır
Bu eşq məhəbbət özü bir sirri xudadır. Bu eşq məhəbbət Bu eşq məhəbbət özü bir sirri xudadır. Gəlsikdə yardan saçının seydadır. Dünyaya bu şair qoca gəldi, qoca getdi. Heç bilmədim ömrüm necə gəldi, necə getdi. Ay canım,
bir gənc xalq baharı sevgili. Seyrinə bir gənc xalq baharı sevgili. Laylasını dinləyən suları sevgili. Gəl, gəl qadan bağlan mən amulum ya. Sənsiz gün məz işqim amulum ya. Gəl, yada sal bağdır dair, ey vafalı olub keçəl məni yerdədir. Qəlbinə dəymişəm mən, bilirəm yayır, bilirəm hər günah məndədir. Bilirəm hər günah məndədir. Qəlbim, eşqim, hələm səndədir. Bilmiş kim yayır hemen sana dedi. Birazdan Naneli'de. Sədaqət xanım, hoş geldiniz verilişimizə. Sədaqət Ulduz. Çox sağ olun, Nanə xanım. Mən də çox şadam ki, Rubabə xanımın bugün xatirə gecəsində burada mahnı ifa eləyəcəm. Yəni, mən Rubabə xanımı həmişə çox sevmişəm. Hətta hələ ağlım kəsməyən vaxtlarımda anam mənə danışır ki, ağlayanda ancaq onun səsi səni sakitləşdirirdi. Yəni, onun o qədər ecazkar səsi olub ki, bənzərsiz səsi olub. Mənim üçün də böyük fəxirdir ki, bugün dəyərli sənətkarın, mərhum sənətkarın gecəsində iştirak eləmək, Allah rəhmət eləsin, doğrudan milli musiqimizə, muğamıza böyük töhfələr verib. Thank you.
üçün səni məhz unuda bilmirəm. Ne üçün səni məhz unuda bilmirəm. Gizlənə bilmirəm yad baxışına. Sən Allah, sən Tanrı, gəl gizlə məni. Ömür boyu mən dolanım başına. Fəsildə bircə gün əzizlə məni. Ömür boyu mən dolanım başına. Ömür boyu mən dolanım başına. Fəsildə bircə gün, fəsildə bircə gün əzizlə məni. Ayda, ayda, ayca. Aşıq oldusan tel sazınla, sənətkara layiq olan qul oldum sənə. Çəkləri sindi. Çox sağ olun.
min rəng verir bahar hər bir çiçəyə ruh gətirir hər qəlbə hər ürəyə min rəng verir bahar hər bir çiçəyə ruh gətirir hər qəlbə hər ürəyə Mən çatıram min arzuya diləyə, diləyə Niçün səni vəsunu da bilmirəm Niçün səni vəsunu da bilmirəm Onu da bilmirəm Niçün səni bəs onu da bilmirəm Niçün səni bəs onu da bilmirəm Onu da bilmirəm Azərbaycan Respublikası xalq artisti, sevimlimiz Gülana xanım Məmmədova, xoş gəldiniz. Böyük şərəfdir ki, hər bir insan üçün ki, görün, ustad sənətkar deyiriksə, belə gözəl Rübabə xanım kimi, onun özünü görmək nəsib olmasa da, görün, nə gözəl, nə boyda bir sənətkardır ki, onun hətta ailə üzvlərini görəndə hər insan heyranlıqla belə əl çatmaz kimi baxır ki, bu həqiqətən həyatda mən özüm də neçə sənətkarın ailəsini, evladını görmüşəmsə, mənim üçün o qədər doğma əziz olub ki, çünki o sənətkarı sevmişik axı. Bəli. Onun nəğmələri ilə, ifası ilə böyümüşük və hər birimizə bayaq Zöhrə xanım qeyd elədi ki, bəli, Leylinin möhrünü vuran bir sənətkar. Təbii ki, ilklər həmişə ustad olaraq bizə bir məktəbdir, yolda çıxırdı. Biz hamımız elə Rübabə xanımı sevib o Leylini oynamışıq da. Bəli. Yəni, Səhnəmizin bir leylisi də sizsiz, gözəl leylilərdən biri. Bəli, təbii ki, həmişə eşidirdim ki, Rübabə xanım leylisində Zalda tamaşaçılar hamı həyəcan içində ağlayırdı. Yəni, o qədər obrazı sevdirib ki, biz hamımız onu oxşamağa çalışdıq. Biz də o leylini bir içərimizdə öz leylimiz olaraq istədik, Rübabə xanıma oxşayaraq davam eləyək. Təbii ki, bütün leylilərimiz gözəldir Rübabə xanımın ardınca, biz onu davamçıları deyərdik. Bir çox mahnıları var ki, Getmə, getmə, dayan boyun qurbanı, ey alma canım, aman boyun qurbanı. Qaşın gözün qaradı, yanaqların ay paradı. Qaşın gözün qaradı, yanaqların ay paradı. Bizim eli yarısan, bağçamızın barısan. Gözlərinin qurbanı, gözlərim ceranısan Gözəllikdə bir dənəsən, gül çiçəkdən incəsən sən Gözəllikdə bir dənəsən, gül çiçəkdən incəsən sən Bu belə, bəxtiyaram mən Bir çox mahnıları var ki, doğrudan da onları biz çox şadam ki Rübabə xanım da sevib və o fonddan götürüb oxuduq gənclərə sevdirə bildik Rübabə xanım nifasını yada sala bildik Təşəkkür edir Gülyaz xanım, Gülyana xanım, çox sağ olun Şadıq sizləri görməyimizə Çox sağ olun Və eləyirik Gəlmişkən Leylidən danışdıq, Azərbaycan opera səhnəsinin çox dəyərli məcnunu buradadır, dəyərli səs, Azərbaycan çox dəyərli səslərindən biri İlkin Əhmədova, gəlin ürəkdən alqışlayaq, İlkin, xoş gəldi seyirişimizə. Təşəkkür edirəm və mən də bu dəyərli gecədə olduğumdan çox böyük məmnunluq hissi keçirirəm, fəxr edirəm, dəyərli, gözəl sənətkarlarımız yerində qeyd elədi, bugün təbii ki, opera səhnəmizdə Leyli məktəbi, mən deyərdim ki, Rübabə xanımın məktəbidir, qoyub gedib və bugün bütün leylilərimiz ondan bəhrələnir, özdə yüksək səviyyədə bəhrələnirlər və bugünkü leylilərimizin hərəsinin özünə görə şirin səsi var, avazı var, amma o məktəbdən də biraz qatanda daha gözəl olur, daha şirin olur və xalqımızı cəlb eləyə bilir, tamaşaçıları cəlb eləyə bilir. Allah o böyük sənətkərə rəhmət eləsin və şükürlər olsun ki, bugün onun Nəğmələri hər birimizin ifasında səslənir. Bugün də Gülən xanıma təşəkkür edirəm ki, məni seçdi. Leyli ilə Məcnun bir yerdə oxuyacaq. Onu da buradan istəyərik Leyli Məcnunla sizdən. Dumanlı Təbriz mahnısı ilə hal-hazırda indi çıxış edəcək Gülyanax Məmmədova və İlkin Əhmədov.
Güneş bülbül çalır, keman çal sende, üzümden tez at perdeni, güzel gönçem. Bahar güneş bülbül çalır, keman çal sende, üzümden tez at perdeni, güzel gönçem. Oy büsat başlar. Ah!
gülüm, sərvi xuramanım sənin. Öylərəm adı gülüm, sərvi xuramanım sənin. Kim görən bir gəz olur, əlbəttə istər xatirim. Ey məni, ey məni yüzmən kimi sərgəşdə qurbanın sənin. Oh.
bahar dil kaş bülbül çalır keman çal senden yüzün nan tez alt perdeni gözel gonçal bahar dil kaş bülbül çalır keman çal senden yüzün nan tez alt perdeni gözel gonçal Toy bir saat başlanmıştır çamende her gülünle bir de bir kandan saklamıştır bir piyale çamende her lale çok uzun değildi bu hayat toru zilfin at koyulsun eşkille Ben çekerken eşke cefa, sen sürürdün onda sefa, sen sürürdün onda sefa, ben çekerken eşke cefa. Çok uzun değildi bu hayat, tori zilfin, at koy gülsün eşkinle kâyına. Gül Dünyası'nda bu güzel çekler sizin de, siz tabii ki bugün çok çok güzel, her zaman kimi. Sürprizimiz var size. Sürprizimiz var size. Bize. Ha size, size. Senler değilsen. Senler değilsen ey ferzat. Kaç kalbimi. Güzel idi. Çok beraber olmamışsınız ha siz. Ay necə gözəl idi. Bu yaxın günlərdə də gözəl ustad sənətkarımız Arif Babayev. Dəyərli sənətkar. Sənətiniz qarşısında baş əyirik. Bir ağızım, sən məni hər dəfə ağladırsan, körəldirsən Leylidən bir parça oxuyursan efirdə. Bəli. Nə olar, tez-tez olar. İlkin Əhmədov, İlkin, maşallah, var olsun səsiniz. Allah Taala sizə o qədər böyük bir istedad verib ki, və çox-çox sevilirsiniz. Ümumiyyətlə, biz Naneli Verişinə sizi dəvət etməzdən öncə, təbii ki, mən çox-çox-çox sizin haqqınızda eşidirdim və təbii ki, özünüzə görə bir reytinginiz var. İnanılmaz dərəcə çox sevilirsiniz və sənət də göz qarşısında da maşallah olsun. Allah var eləsin sizi, çox sağ olun. Allah bu ne sitem, bu ne zulüm, bu ne sitem, bu ne zulüm. Eşkin oduna yandım, hicran sitemin kayandım. Beş seni öpen uymuş leylim, uymuş leylim. Bir vefa dayandılar mı? Bir vefa dayandılar mı?
birazdan Naneli'də. Salam olsun Şövkət üzə. Birazdan Naneli'də. Bir mahnı da var Rübabə Muradovanın ifasında. Mən mahnını elan etməyəcəm. İstəyirəm ki, mahnı artıq ifa olunduğu zaman tamaşaçılar bilsinlər. Ürəyimdən keçdi ki, bu solanda Mirəlləm Mirəlləmov oxusun. Mirəlləm, çox sağlı tamaşaçıların istəyilə. Və mən biləm ki, sizin də öz təqdimatınız olacaq bu mahnıda. Mirəlləm Mirəlləmov, bu səhnəyə dəvət edirəm. Gel güzel
sən ey şux dilaray abdim yötən abdim yötən mürğ nəvan şamu səhər Mürəlləmov, nə qədər gözəl ifa etdiniz və gördüm elə Mirnazim müəllim də burada kövrəlib, veliş başlanandan etibarən. Sənin ağla gözləri, canım ağla gözləri, gitmə, gitmə, gəl, gözəl yer, gitmə, gitmə, gəl. Qorxuram bir dənə də ya da qala gözləri getmə, getmə, gəl güzəl yer getmə, getmə, gəl Qurbana xan gözünə nazlaba xan gözünə Qurbana xan gözünə, nazla baxan gözünə yar Yenə sürmə çəhəsən, evlər yıxan gözünə yar Getmə, getmə, gəl Bayaqdan bu qədər mahnılar oxunur da, hamısını Rubaba xanım özü oxuyub bunları. Amma indi onun zövqünə baxın da. O onun öz zövqü idi. Öz zövqünə uyğun, öz səsinə uyğun, öz məlahətinə uyğun deməli mahnılar seçirdi. Amma bu ilə bərabər onu ilə bəstəkarlar işləyirdi. O ilə ən çox işləyən bəstəkar Bəxtiyar Kərimov oldu. Onun üçün birisi nə qədər mahnılar yazıb, Hamsını da oxuyub. Bayaqları duet oxudular. Hamsı duet oxuyurlar da. Amma bu günləri Rubabı xanımın məclisidir. Biz o sənətkarı yad eləməsək, bizim üçün günah olardı. Çünki onun duet oxuduğu kişi xeylağı vardı. Məmməd Salmanov. Mahnı Raks Ansamblının solistidir, əməkdar artistdir. Mənim indiyəcən yadımda durur. O kömürçü bazarının yanında bir demokratlar klubu vardı. Biz orada məşq edirdik, yığışırdıq ora. Deməli, bunlar duet oxuyurdular. Allah baba salavıdır, rəhmət eləsin. Çünki onun ansamblindən çox oxuyublar. Mən fürsətdən istifadə edib Asım ərimə cansağlıq arzu edirəm ki, bu günləri ansamblo, mən özüm instrumentalistəyim, kəmançı çalanam. Mən bunları qeyd eləməsəm günahdır mənim üçün. Səhərdən balabandan zövq alıram, məsələn, kəmançıdan zövq alıram. Elvin daha bizim tələbədir. Allah Allah, hamısına can sağlıq versin. Rubaba xanım etibarlı dostdur. Əgər bir ansamblda çalışırdısa, o bursa ansamblara gelmirdi. Ona görə biraz qısqancılıq da yaranırdı verənçinə. O çox vaxt Baba Salahovun ansamblına oxuyub tüm materialları. Bir sualım da olacaq sizə. Rubaba xanım özü kimi dinləyirdi? O qulu Əsgərovdan ki, o qədər oynayıb. Leyli Məcnunda, qulu ilə çox oynayıb o. Mən sizə deyim, Rubaba xanımda qısqancılıq yox idi. Mən indiyə qədər onu özümə bağışlaya bilmirəm ki. Deməli, Rubaba xanımın son ölüm halında da çox ağır vəziyyətdə idi. İstədilər onu çəksinlər televizora. Rubaba xanımın bir görüntüsü var, ağacını tutub bələnçinə diyanıb.
O görüntü indiyəcə məni yandırır. O axırıncı çəkiliş onun ölümünə bir həftə qalmış idi. Həkimlər hökmünü vermişdilər və onu evə yollamışdı. 2-3 dəfə gəldilər ki, bəs çəkək-çəkək gedmirdi. Dedim, Rıvış, get də nə olar? Çəkməyə gəliblər, bunlar da inciyirlər. Axır ki, getdi o çəkilişi, çəkdirdi. Gəl bizə yarı, ağacdan tuta-tuta onu çəkdirdi. Ağa onu demək istəyirdi ki, yəni ki, onun son... Son, o özü görmədi. Gəlin o görüntüləri izləyək bərabər. Buyurun, mən istəyərdim elə dəyərli sənətkarın son buyur. Görüntüləri və o ifanı eşidək. Sənsiz əyyən, mənim xoşu zaranım yoxdur. Sən ki yoxsan, elə bil cismində canım yoxdur. Aşkın pervanası ya, ben kabudun atma bulmaz. Hasta bir hırçkını, her lehse falanım zaman and içdik ilk məhəbbətə dedik oşa gedək əbədiyyətə nə sən deyən oldu nə də mən deyən sənin kimi gözəli itirdi vətən ölümün sərt hələ ayırdı bizi pozdu bir anlığa bu əhdimizi qəlbi yeni yeni arzu dolu mən gələcəm qəbrimin üstünə ana sənin qoy hamı dinləsin bu etirafı sən bizdən üstünsən desəm kaf sən torpaq altında sevirsən bizi və deyirsən sizi and verirəm o tanrıya torpaq üstə yad edin məni Bal da verə bilmir ananın dadın Ana biz səndən doymadıq Sən də bizdən doy O duva alışdıq Közüvə yandıq Mənə məndən də artıq Yananım ana Gözəlim ana Şirin laylayın ilə söz tutub dilim O laylaylı dilibə Qurbanım ana İlk dəfə əlimdən yapışıb Sənin əllərin O dayaq əllərimi bugün öpərdim ana, yalardım ana. Allah bizə Allah Taala bizə gözəl ana qismət elədi. Lakin onun az ömrü oldu. Biz ondan doymadıq. Təbii ki, anadan doymaq olmaz. Gözəl ana idi, şirin ana idi, daxili zəngin ana idi. Qayğı keş ana idi. Allah Taala hamıya elə bir ana qismət eləsin. Rəfiqə idiniz mi ananızla, siz ikiniz de? Şanız xanım görə yox, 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 yox. Biz anamızdan elə qorxardıq. Çox, Aa. Çox. Anamız zəhəmli xanım idi. Biz ondan çox qorxardıq. Artıq bir söhbət eləməzdik onun yanında. Təbiəti sevən gözəl xanım idi. Azərbaycanda gözəl adlara, yüksək adlara gəlib, Onlar özünüz bilirsiniz ki, köçkün idilər İrandan. Bəli. Gəlib Azərbaycanda erkən, o cavan yaşında yüksək adlara yüksəlmək Bəli. Hər adamın işi deyir. Bəli. Azərbaycan durduqca anam Rübabə Muradovanın adı çəkiləcək.
Naneli verişi başdan gündən etibarən bizimlə bərabər olan çox dəyərli səslərimizdən biri, ümumiyyətlə özünə məxsus bir səsdən biri olan Erdəniz Məmmədov. Alqışlayırıq. Təşəkkür edirəm. Mən həmişə Rubaba xanımı doğrudan da sevə-sevə dinləmişəm uşaqlığımdan. Həmişə onu biraz o cənublu olduğu üçün çox, daha da çox sevmişəm o Rubaba xanımı mən. Bir də bir sözü xatırladım ki, bir şeyi xatırladım ki, məsələn, Azərbaycan incəsənətində sənətkarlar, məsələn, kişi xanəndələrdən həmişə, məsələn, gətirir, stat gətiriblər ki, Yaqub kimi oxuyur, Yaqub belə, Yaqub böyük sənətkar olub, Yaqub Məmmədov. Qadınlardan da həmişə Rubaba xanım stat gətirilib ki, Rubaba xanım belə oxuyan olub, Rubaba xanımı həmişə misal çəkiblər. Ona görə də Rubaba xanım oradan da böyük sənətkar olub. Sevə-sevədə mahnıların na qulaq asırıq, mahnılarını oxuyuruq və bu gündə mən oxuyacağımız mahnı bizim dəyərli sənətkarımız Sevinç xanımla oxuyacağam. Azərbaycan Respublikasının əməkdar artisti. Aynen. Xoş gəldi Sevinç xanım. Özünə məxsus sizin də bir gözəl ifalarınız var. Bu gündə pensiyab oları. Təşəkkür edirəm. Mənim üçün Rubaba Muradova özü bir məktəbdir. Özü üçün iz qoyub artıq. Biz də o izlə gedirik. Bizlər yox, hətta burada oturanların hər birisi. Və mən bir dənə Rubaba xanımın haqqında bir dənə şey eşitmişəm ki, yəni onu mənə Arif Babayev danışıb sinifdə belə. Dəyərli sənətkar Arif Babayev. Ustadımızın. Allah var eləsin sizi Arif müəllim. Allah sizə can sağlığı versin. Hər zaman bax belə sizi görək, sevirik sizi, çox sevirik. Azərbaycan xalqının çox dəyərli sənətkarı. Deyir bir dəfə Şam səhnəsində hətta necə oynayıbsa Leylini, onun özünün göz yaşı Şam, yanan şamı söndürübdür. Elə bir o səhnəni, yəni mən ancaq Rubaba xanımı bilirəm ki, onun səsində o qədər böyük bir yanğı olubdu ki, o qədər... Tərəf müqabili də Arif müəllim olub. Bəli. Buyurun səhnəyə Sevinç xanım Sarıyeva, Verdəniz Məmmədov. Mehriban'a
Malayam, ayanayam. Mənim anayam, ayanayam. Sənsən halım, ayanayam. Büyüdükçe sen saçlarıma düşür de düşür de azizim anam ağlayar azizim anam Yalanlar, yalanlar, yalanlar. Sen benim varlığım, iki gözüm saya. Sen beni damarda süzülen kanım sanana sen sen beni yaşadın kanım sana şeylersin şimdi. Allah sesinizi kuvvet versin. Anası için yazılı. Aha. Danışın bunu. Benim nenem hastalanmıştı. Ağır hastaydı. Beli. Neyse. Hamı yığılıp başına oturmuşuq, söhbət edirik qabağında qulluqçuları. Hamımız o arada qulluq edirik de qalqızım hamın ayağı üstünde.
mamam operadan gəldi deyəsən, gələndə belə baxdı, qaydı Rubuş gəldin, deyir, hə mama nə istəyirsən, qaydı ki, get çörəyi gələrsən söz deyəcəm sənə. Nəsə, çörəyin yedi gəldi, uzun sözün qısası, gəlib oturanda qaydı ki, mama nə istəyirdin məndən? Qaydı ki, hamı anası üçün mahnı oxuyub. Bir dən sən də mənim üçün bir mahnı yaradın, bilim ki, sən məni nə dərəcədə istəyirsən. Elə bu momentdə Bəxtiyar müəllimlə Tamilla xanım gəldilər bizə. Aha. Qaydı Bəxtiyarı çəkildi, xunaya nə dedi, nə danışdı, nə elədi, bilmirəm. İki gündən sonra bu mahnı hazır idi. Üçüncü gün uca zapis idi studiyada. Eşitdi mi nənə o mahnı? Hə, eşitdi. Ay. Özü də elə ağladı ki, Rubuş, mən inanmadım ki, sən məni bu dərəcədə istəyirsən. Təbii ki, analara həsr olmuş bütün mahnılar gözəldir. Amma bu mahnıda bir yanğın var, çox gözəldir. Və təbii ki, Rubabə Muradovanın ifasında biz onu yanğını sevmişik, bəyənmişik və canımıza, qanımıza opub, hər bir Azərbaycan evladının balasının canını opub. Çox sağ olun, var olun, Allah səsinizə qüvvət versin. Anacan, mən sənə çox bozluyam çox. Borcundan çıxmaq üçün qanımı verirəm. Anacan, mən sənə çox bozluyam çox. Borcundan çıxmaq üçün qanımı sonda bir daha vurğulayım ki, Heydər Babay Salam mahnısı Rübabə Muradovanın repertuarına ən çox sevilən mahnılardan biridir. Bu mahnı ilə sağlaşacaq. İlk oxuyacaqlar bizim dəyərli verişimizin qonaqları. Sonra veriş yekunlaşanda artıq sonda Rübabə xanımın dəyərli səsini eşidəcəksiniz. Biz sizinlə sağlaşırıq. Sonda sizə təşəkkürlərim var. Gül Dünyasına gələn gözəl çəkiləri gördünüz bugün. Gül Dünyasına təşəkkürlərimizi bildiririk. Çox sağ olsunlar. Ümumiyyətlə ən gözəl çiçəklər bağ mövsümü başlayır orada. Yəni peşəkarlara müraciət etsəz, o bağ mövsümündə sizin bağınızı o qədər cənnətə çevirərlər, o qədər gözəl peşəkar insanlar çalışırlar. Özəl günlərinizə Gül Dünyasına bəzətdir mənim o məkanları. Saçma görə və makyaja görə stilist Pərvanə xanıma təşəkkür edirəm. Fotoqrafımız, Instagram səhifəmizdə bugünkü şəkillərimizi görürsünüz. Eytibar Hüseynliyə alqışlar gəlsin. Eytibar bizim gözəl şəkillərimizi çəkir və hər dəfə Instagram səhifəsində siz onu görürsünüz. Ölkə xaricindən bizi izləyən əziz həmyerlilərimiz, çox sağ olun diqqətinizə görə və yenə də bizə yazın. Hansı sənətkarları görmək istəyirsiniz, hansı mahnıları eşitmək istəyirsiniz. Biz də təbii ki, sevə-sevə həmin o mahnıları buradan təqdim edəcəyik. Bir daha vurğulamaq istəyirəm. Bugünkü qonağımız Azərbaycan Respublikasından əməkdar artisti professor Mirnazim Əsədullayev idi. Çox sağ olun Mirnazim. Nazim müəllim, bugün dəyərli xatirələrini isə bizimlə paylaşdınız sənətdə və hər bir işinizə sizə uğurlar arzu edirik, can sağlığı arzu edirik. Və bugün dəyərli sənətkarın iki qızı, nəvələri, nəticəsi bizimlə bərabərdir. Sizə özəl təşəkkürümüzü bildiririk, çox sağ olun. Gələn tələbələrə təşəkkürümüzü bildiririk və bugünlük sizinlə Heydər Babay Salam mahnısı ilə sağolaşırıq. Bütün Azərbaycanlılara buradan salamlarımızı göndəririk, sağ olun. Heydər baba ildırımlar şahanda Selam.
baba ildırımlar çıxanda, gider baba ildırımlar çıxanda, seller sunan şakıldaşı baxanda, seller sunan şakıldaşı baxanda, kızlar ona səhv bağlayıp baxanda, kızlar ona səhv bağlayıp baxanda, salam olsun Şövkəti zəyirizən, mənim də bir adım gəlsin dirizən. Salam olsun Şövkəti zəyirizən, mənim də bir adım gəlsin dirizən. Heydər baba gün sinəni dağlasın, Heydər baba gün sinəni dağlasın, üzün gülsün qulaqların ağlasın, üzün gülsün qulaqların ağlasın, uşaqların bir dəstə gül bağlasın, uşaqların bir dəstə gül bağlasın. Yel gələndə ver gətirsin qoyalan, bəlkə mənim yatmış vaxtım o yalan. Gel gələndə ver gətirsin bu yalan,